عزیز تماشاگران، برنامه همبستگی انسانی خوش جلب سوز. من شهلا خبازاده و آرش ناصری اتاق فرمانده بیون دو برنامه سوزا اجرایلی رو. برنامه همبستگی بیون دیین آلتسنده و 1398 زبط اولوره. Aşağıda şumarı telefon vardı. Eləyə bilərsiniz bu şumarı ilə bizimlə təmas tutasınız və nəzərinizi bizə mətrəh eləyəsiniz. Bir mövzu bərnaməmiz qiyam aban və pəncə deymahdı və bu rabitədə İrəc Rezayi dəvət eləmişuq az komitə Azərbaycan Hizb Komünist Kargəri bu məsələ ilə bir sohbət eləyək. ایرج رضایی، برنامه همبستگی انسانی خوش جلب سوز. سلام، چوک ممنون. سوزا سلام عرض ایریم و تماشاگرلارا سلام عرض ایریم. دیماهان بشنده پویا بختیاران ددسی اعلام ایلمشتی چی بوجونی استیر چی از اوشاغان گرامی داشتنده hamıdan, yəni cəmiyyətdən, mərdumdan dəvət edib ki, bir gün şirkət eləyələ Bibi Səkinədə ki, Puya Bəxtiyarı oradadır və himayət eləyələ, gəramidaşt eləyələ. Bu cəhətdən çox nəhaddar, quruqlar, kargərlər, müəllimlər, بازنشستلر و چخ چهرلر فعالین کارگریزات هموسی بو پویان ددسنن فراخانان حمایت لدلر و ددلر چه بیز دیماهان بشنده حتما بو برنامه همو شهرلرده جره اجرا ایلیاخ و تمام جانباختلر چه آبان ماهتا قتلام اولوپلا بوجونی بیز اولاردان به اصطلاح یادداران گرامی الیاخ و خانوادلندن حمایت الیاخ و بو جهتن تمام بو قرقلده چه تمام جانباختلر رژیم جمهوری اسلامون الینن متاسفانه قتلام اولوپلا اعدام اولوپلا کشت اولوپلا ننلری و اعلام الیبده چی بو جنده بز استروخ چی بو جنایت دنیا اعلام الیاخ و به اصطلاح علیه بو جنایت کیفر خواست استروخ اعلام الیاخ ایرج رضایی حدوداً فیچلی سوز چه نقد پشته و یارال اولده به قیام آبانده و نقد زندان اولده آیا آمار وارده چه مثلا نقد مجروح اولوب یارالان اولوب نقد زندان اولوب نقد مثلا بله دقیقاً من اول سریم تسلیت دیم قبل از هر شی او جان باختگانون که آذربایجان آبان ایندا جانلارن elden verdiler olan خانوادلرنه مردم ایرانا تسلیت دیم و دیم اونان یادداره همیشه بزنمدی و هیچ موقع قانلار یرده قالمیاجاق و امیدوارم که بلارن قانلار اینا مردم قیام ایدیلرمیزه دیدن و تجمی اشاقیه سرکنر Amar ki, yoxdur, vəli o cür ki, söhbət olur, 1502-dən yoxun adam, cavan, qoca, kişi, arvad canın əldən veribdir. Amar dəqiq verilməyibdir və Cümhur İslamı məlumdur ki, Amar dəqiq verməyəcəkdir heç moğa və istəmir bu məlum olsun. Həman cür ki, bilirsiniz, bunu əşar edəyim, 8 il İranın cəngi var idi Əraqla və bu 8 ilin içində Cəlibdir ki, hərçən ki, bu cəngdə təhmilidir və Xumeyniyin təhmilidir ki, eləyə bilə azadxalar, komisləri və mübarizlərin başlayan kəssə və qətlam eləyə bu cəngi saldı və bir də nə dər əsə neymət idi Cümhur İslamiyyə. Bu cəngdə 196.837 nəfər canın 8 ilin içində əldə verdilər, 8 il hesablayın 370 3 gün hər yerdə, hər bir ildə cəmiləsin, görəsən 8 il nə qədər olur.
Vəli 3 günün, 3 günün ərzində Cümhuriyyət İslamı, yəni bu təqsim eləsin, gündə 68 nəfər cəngi İranla Əraqda canını əldən verdilər. 68 nəfər gündə, bir gündə. 3 gün mübarizə ki, avanmaqda oldu. 3 gün ki, mərdim xiyabana gəldirək, gündə 500 nəfər canını əldən verdi. 500 nəfərin müqayisənin 68 nəfərlə cəngdəki bomb, tank, silah, həva peyma vardı. Burada əliboş cəmaət və tirixlas buranlar vardı. Bu, heç nöqtəyə dünyada imkan pəzirdirir ki, itibat düşsün. İstədim bunu deyəm ki, amar yoxdur. Vəli bu, müşəxxəsdir ki, bu cür söhbət olub. 2000-ə yoxun nəfər adam canını əldən 3 gündə veriblər. Yəni 500-700 nəfər bir gündə canını əldən veribdir və bu vağən təəssüf vardı. O, bunlar da hətmən bilirsiniz ki, o baş bəsici ilə, kötəy ilə, terrorla, dama çıxıb, tək tirəndazla, başlarına vırmaqla, güllə ilə başa qəlbə vırmaqla canlarını əldən veriblər və tank gətirdilər, zirəhbuş gətirdilər. Amar dedim, yoxdur, vəli, xob, deyirlər, minlər, 10 min şayət, 10 min nəfər dəstur olub və zindanlardadırlar əlan. Yüzlər şəhərdə, təxminən 100 şəhərdə etiraz yarandı və cəddən özləri elam ediblər, 116 dənə uşağı dəstur ediblər, 116 uşağı, çox adam, çox uşaq dəstur ediblər, vəli 116 uşağı yollayıblar kanuni islah və tərbiyyətə və vağən şərmavərdir, vəsigə istəyirlər 5000, Bağışlayın, 6000 milyon vəsiqə istəyirlər ki, uşaqları xanavadələrinə təhvil verərlər. Vağən, amar yoxdur, vəli bunlar müşəxxəsən indiyəcən bu cür məlum olubdur. Əlan, Elia Biloq, biz bir dana film ki, bir qız dərbaqı qardaşın tərəfindən danışır, Elia Biloq tamaşacılara nişan verir otağı fərmanı. İrəc Rezai, bir tədad rejimin möhrələrindən ölənlərin evlərinə gediblər. Bu nədirdir? Yəni, mövzusu nədir? Nə bərnamədir? Bu rejimin vağən şarlatanlığını göstədir. Rejim təlaş elədi ki, mərdumu xəfəqana çıxat, məbruz eləsin, xanavadələr təhdid elədi, ki, sükut eləsinlər, cənazələyən vermədi, pul istədi cənazələyə təhvil versin, hətta kirtman elədi, dedi, mən öldürməmişəm ki, sonra çaylardan, rutxanalardan cənazələr tapıldı. Rejimin vağən şarlatan bazlığındandır və rejim səy elədi, gördü, heç yolundan eləyənmir bunları sakit eləsin. Başladı ki, bunları xanavadələrinə getsin desin, bunlar şəhiddirlər, bunlar iştibahı ölüblər, bunlar diyət istədi verəmək və məsələn, Leyla Vasiqi Fərmandar Şəhri Quds ki, özü dəstur itir vermişdi, gedibdi, məsələn, Həmzə Əli Neymətin önündə əhsin görsəsələr, otaq fərmandan bu əhs vardı, səmti rastda əvvəl mincə adam, bu arvat, bu kəsif bu arvat gedib olan önündə və istəyir, deyir ki, diyə ilə işləyir onları sakit eləsin və istəyir pulla şəhidlər çağırmaqla onları sakit eləsin və deyir, mərasim bərquzar eləməyin, yavaşca bunları quyuluyun və bu şəraitlə istəyirdi mərdumun səsini xamış eləsin. Bu moriddə də bir dənə film vardı ki, bir dənə can vaxtdan dostu YouTube-a qoyubdu. Onu da eləyə bilər, o otaq fərman nişan verəsiniz. ایران با فتوشاپ لباس بسیجی تنش کرده بودن. اون خیلی تلاش کرد برای مملکتش. اون واقعا بسیجی نبود. مجید توی دانشگاه آزاد اسلامشهر درس میخوند. 22 سالش بود. به خانوادهش گفته بودن باید قبول کنید که ما اسم مجید رو به عنوان بسیجی کشته شده اعلام کنیم تا جسدش رو پس بدیم.
خانواده‌اش تحت تاثیر این وضعیت مجبور شدن قبول کنند. خانواده‌اش یه هفته می‌رفتن درخواست می‌کردن که بتونن جسدش رو بگیرن، ولی هر روز به یه بهانه‌ای نمی‌دادن. خاک سپاریش کاملاً یواشکی بود. یه جوری خاک کردنش که ما نرسیدیم بریم. نیم ساعت O ölənlərin xanivadəsinin bərxurtları bu rejiminlə, o rejimin başları ilə və möhrələri ilə nə cür idi? Bu moreddə də eləyə bilərsiniz, biraz tozi verəsiniz. Bəli, hətmən, çox mühümdür. Xatirin ki, mərdum, onlar ki, uşaqları, cavanları, qardaşları, bacıları, canlarını elden vermişdiler, möhkəm cevap verdiler rejimin adamlarına, rejimin möhrələrinə. Evvelenki dediler ki, hükümetin, məqamatın adamlarının haqqı yoxdur bizim ömrümüzdəsin, vardı bu filmler və eləm fürsət yoxdur bura pəxşiriyə. Eləni elədilər filmlerin, analar çıxdılar danışdılar, atalar çıxdılar danışdılar, qardaşlar çıxdılar danışdılar, filmlerini verdiler şeyə. Fərahan verdiler deyim beşinə, gəlin bizlə bərabər yadı bu canbaxtaların yaddan girami tapa, girami tutaq və etiraz eləyə, təbdil eləyə, etiraza filmlər verdiler şeyə. İbrahim kitabların anası, Puya Bəxtiyarın dədəsi və çoxları bunlar film verdiler şeyə və dedilər diyələn, istəmirik bunların ləqəbi şəhidin istəmirik və etiraz Cümhur İslamiyyənin vaqən silli namırdılar ağzından bu hərəkətlə və dedilər ki, siz öldürübsünüz və bizi alladanmazsınız. Calibdir, dediler, Puyan dedesi deyir, kim öldürdü mənim Şamı? Nə həqqinlə öldürdü mənim Şamı? Kim dəstur etir verdi? Bas, xas edirlər, qoyublar, yəni zaman olsa bundan sonra hətmən qaçırlar dağıtqatda bu adamlar və xanivadələr, hükumətin adamların və bu suvallarla keyfərxast yazacaqlar, keyfərxast yazacaqlar. Mərdum bu etirazlara qoşuldular, mərdum bu filmlərdən sonra danışçılar 14 Azərdən şəm yandırdılar, gül gətirdilər məzarlarda qoydular. Çıraqları dedilər xamış eləyin 9-da bir günləri, bir saat müşəxxəs etiraz üçün. 16 Azərdə Rus danışıda çoxlar etiraz oldu. Danışılar şuar verdilər, mərbər istibdad, fəsadu, fəqr fəsadu, bidad. Danışqa Babılı Tehranda bunu dedilər, məhkum elədilər və sukut elədilər, sukut eləmələdilər Abanın Canbaxtaqanın yadında. Və təhsün oldu, müəllimin təhsünləri oldu, təhsünlərində bunu da eyləm elədilər ki, Canbaxtıqan, Abıqana ehtiram qoyurlar və bu cür etirazlar qoşuldu analara, dədələrə, atalara və cavab və tudəhəni və qoyulu möhkəm vırıldı rejimin, rejimin adamlarına çıxmışdılar, bunları alladılar və pulla bu cəmaətin qanını alalar. Bu moreddə də film vardı və Canbaxtələrin xanivadələri yollayıbdı. Kitabların nənəsi danışır və Puya Bəxtiyarın dədəsi danışır. Eləyə bilirik bu filmi də bu həmcürük. بیگناه کشته شد. پسن به چه گناهی کشته شد؟ به دست چه کسی کشته شد؟ کی پسر من کشت؟ کی من بی فرزند کرد؟ این پدر بزرگش، عاشق پدر بزرگش. بیدن اوشاقی واردر سودام و سوگند İbrahim kitabların nənəsiyəm, dağdidə nənəsiyəm, ciyar yanmış nənəsiyəm. Mənim uşağımı gülüləni vurublar ürəyinin başından çıxıbdır. İki dənə uşağı vardır. İrəcə Rəzai, neçə gün qabaq, yəni deyim beşindən qabaq, rejim iqdam elədi və xanvadə Puya Bəxtiyarını dəstgir elədi və Muhammed Şəhbazı, ki amənən Şəhbazın qərdəşdi, onu da ehsar elədi və fişar cəddi, təhdid elədi xanvadələri. Bunun illəti nə mənədi və bu işin təsirin fikri suçu beşin deyinin etirazlarına nə cür idi?
Çünki vaxtımız azdır. Mən istəyirəm kulləm iki mürdə danışam. Hətmən Cümhurizlamın bərxordu Deymahdan qabaq və ya Deymahın mərdumun bərxordu. Cümhurizlamı səy elədi, bunların ərtişini gətirsin, nirlanı gətirdi, istədi, bunları qorxusun cəmaiyyəti, hükumət nizamı eləm elədi. Agah mərdum adam o pişrolar, o cavanları səy elədi, dəhşirəsini kifir elirdi. Ehtimali vardı ki, etirazların rəhbərləri olarlar, ya mübarizəni qabağa apararlar. Səy elədi, interneti gətirəsin, çox fəaliyyətlər elədi ki, eləsin mərdumu vəhşətə salsın, bu cümbüş qabağa getməsin, 5-də imkan pəzir olmasın. Bəli, mərdum həsarları kəsdi, sarlardan rədd oldular, qəbir sandığının dövründə həsar çəkdilər, helikopter gətirdilər qəbir sandığa, mərdum bu həsarlardan rədd oldular və mərasimlərin bərqozar elədilər, Şəhriyarda, İsfahanda, Behbahanda mərasim oldu, motorsavarlar əhsləyin götürdülər, çox motorsavar Şəhəbini canbaxtaların əhsəni götürür və motor savarlıq elədilər xiyabanlarda. Zindaniyan siyasi pəyam verdilər, hünərməndilər, kənsirlədilər bərnamələrin. 135 hünərmənd sinamagər bəyaniyə verdilər, məhkum elədilər, təşəkkürlər, kariyəri məhkum elədi. Və qəbri sandıqda şuar verdilər ki, kuşda nə dadiyim ki, saziş qonim, rəhbərə, cinayətkarra, sitaş qonim. Bu ittifaqlar düşdü və əlan üçün vaxtımızdır. Mən xahiş edirəm, bu əyəm imkan olsa bu filmi pəxş edin və bərnaməmiz ayında da söhbətlərimiz namıdır. İrəc Rızayi Əziz, mütəəssifənə bizim vaxtımız burada qutulur və eləyə bilmiroq bu filmi pəxş edirəm. Şayət gələn bərnamələrdə eləyə bilmiroq bu işi görək. Çox məmnun ki, bu bərnaməyi həmməsi insanın da şirkət elədir. Çox məmnun, təşəkkür edirəm. Əziz tamaşaçılar, bərnamə həmbəsigi insanı bugün qutarır və ta gələn həftələrəcən sizə yaxşı günlər arz edirəm.